Rusya lideri Vladimir Putin'in Lugansk ve Donetsk'teki qondarma qurumları tanıması ve bu ərazilərin qorunması üçün Rus ordusuna sülhməramlı missiya çərçivəsində o torpaqlara girməsini tapşırması hansı anlama gəlir? Əksəriyyət Putin'in bu əsəb savaşından qalib ayrıldığı və Gordi düyünü qılınçla kəsdiyini düşünür. İtirənin isə yalnız Ukrayna olduğu qənaiyyətindədir. Əslində isə heç də hər şey göründüyü kimi deyil. Amerika Birləşmiş Ştatları aylardır buna çalışır və Rusiya ordusunun Ukraynaya girməsinə nail olmaq istəyirdi. Çox güman ki, Rus ordusu artıq bu gündən başlayaraq Donbasa daxil olacaq. Bunun üçün bütün hazırlıqlar da tamamlanıb. Belarusdan Kırma qədər Rusiya ordusu Ukraynanı dövrələmişdi. İndi həmin qüvvələrin əhəmiyyətli hissəsi Donbas bataqlığına daxil olacaq. Amerika Birləşmiş Ştatları arzusuna çatdı. İki Slavyan dövləti arasında çatı geri dönmə səviyyəyə qaldırdı. Putin dünənki çıxışında Ukrayna dövlətçiliyini ən ağır sözlərlə aşağıladı. Bu dövlətin ümumiyyətlə Rus torpaqları üzərində bolşeviklər tərəfindən qurulduğunu bildirdi və Ukraynalılar üçün heç vaxt unudulmayacaq təhqirlər səsləndirdi. Ukrayna əhalisinin sayı 37 milyon civarındadır. Donbasda yaşayanların əhəmiyyətli hissəsini və son ildə Ukraynadan köçənləri də çıxandan sonra tam 30 milyonluq bir əhali qalır. Bu, ətrafında bütün konfliktlərin içərisində olan və hər il sayı 1 milyon azalan 140 milyonluq Rusiya üçün dəhşətli düşməndir. Bu dövlətin 300 minə yaxın hərbi qüvvəsi var. Son vaxtlar ciddi şəkildə silahlı qüvvələrini təkmilləşdirib və qüdrətli bir ordu qura bilib. Rusiya Donetsk və Luganskında məsuliyyətini üzərinə götürməklə növbəti ağır xərç və hərbi konfliktə cəlb edildi. Bu, Rusiya ətrafında neçəncidir? Gürcüstan, Qazaxıstan, Nestriyanı, Yaponiya ilə adaların probleminin və s.in. ardınca Ukrayna kimi çox ciddi bir konfliktdə ordu ilə daxil olmaq Rusiya üçün nə deməkdir? Ukrayna heç vaxt ərazi bütövlüyündən əl çəkməyəcək. Dünya isə büsbütün Rusiyanın üzərinə gələcək. Rusiyanın ətrafında konflikt yaratdığı ölkələrdə Rusiya siyasətlərini gücləndirəcəklər. Qərb ən ağır sanksiyaların tətbiqinə başlayacaq. Uçsuz bucaqsız Rusiyada mərkəzdən qaçma meyilləri güclənəcək. Separatizm Rusiyanın daxilinə yayılacaq və ölkə bu iqtisadi, siyasi, etnik təzyiqlər önündə sürətlə çökməyə başlayacaq. Rusiyada əhali artımı yoxdur. Şərqdən qərbə qədər uzanan böyük torpaqlarında məskunlaşmağa adam tapmır. İmperiya iddiaları səbəbindən sərmayə sürətlə ölkədən çıxır. Rusiya faktiki olaraq bir müddətdən sonra qeyri-rusların məmləkətinə çevriləcək. Vietnamda, Koreyada Amerika Birləşmiş Ştatları ilə savaşmaq, Latin Amerikasında Amerika Birləşmiş Ştatları sərhədinə çıxmaq SSR-yə baha başa gəldi. Ancaq Əfqanistan SSR-nin çöküşünün bünövrəsini qoydu. İndi də Ukrayna Rusiyanın çöküşünün sürətlənməsi üçün olduqca böyük tələdir. Bu tələdən çıxmaq, Rusiyanı geri qaytarmaq və xilas etmək artıq mümkün deyil. Nə vaxta qədər Rusiya bu insani, iqtisadi resursları sömürən prosesə tab gətirə biləcək? Rubl hətta Putin canlı yayında Donetsk və Luganskı qondarma qurumlarını tanımağa hazırlaşarkən ucuzlaşmağa başladı. Artıq 1 dollar 80 rubli keçib. Proqnozlara görə ən qısa müddətdə dollar Rusiyada 100 rublə çatacaq və birjaların çöküşü iqtisadiyyatın iflic olmasının şahidi olacaq. Amerika Birləşmiş Ştatlarının yalnız orduya ayırdığı vəsait, yəni 770 milyard dollar Rusiyanın ümumilikdə büdcəsindən 2 dəfədən də artıqdır. Təkcə Maskın sərvəti Rusiyanın illik büdcəsinə bərabərdir. Amerika Birləşmiş Ştatları ilə hansı uzun müddətli mübarizə aparmaq olar ki? Amerika Birləşmiş Ştatları aylardır məhz Rusiyanı bu uzun müddətli prosesə sürükləmək üçün əsəb müharibəsi aparırdı. Rusiyanın əsəbi tab gətirmədi. Ötən həftə ərzində Bidenin açıqlama və zəngləri nəhayət bu qürurlu Rus liderini özündən çıxardı. Amerika Birləşmiş Ştatları Rusiyanı böyük, dağıdıcı və fəlakətli oyuna saldı.